Ümumiyyətlə sığorta haqda fikirləşəndə, sığorta haqda danışanda aqrar sığorta nədir sualı ağlınıza gəlib? Əgər gəlməyibsə biz bugün bu haqda sizə o qədər danışacağıq ki, bundan sonra sığorta deyəndə mütləq aqrar sığorta nədir sualının da cavabını axtaracaqsınız və yaxud da ki bugün 100% bizimlə biləcəksiniz. Ümumiyyətlə missiyası nədən ibarətdir aqrar sığortanın və bu haqda studiyamızın qonağı ilə Aqrar Sığorta Fondu Hüquqi Təminat Şöbəsi müdiri Ləman Məmişova ilə bir yerdə danışacağıq. Ləman xanım, xoş gördük. Sağ olun. Xoş gördük. Sağ olun. Çox sağ olun. Ləman xanım, biz bax son zamanlar çox tez-tez bu xəbər rast gəlirik. Aqrar sığorta ilə bağlı məlumatlar. Bir xəbər oxuyuruq, işimizin bir hissəsidir. Yəqin ki, heç işimiz olmasaydı xəbər oxuyacaqdıq. Çünki çox şeylə maraqlanan insanları. Və son zamanlar doğrudan da bir aktivlik var. Tez-tez aqrar sığorta ilə bağlı xəbərlər rast gəlirik. Və diqqətimizi çəkən məqamlardan biri nə oldu? Aqrar sığorta ilə bağlı müstəqil ekspertlərlə deməli, əlaqəli yeniliklər var. Müstəqil ekspert kimdir? Gəlin əvvəlcə bu suala cavab verək. Mən də yenə hər kəsi salamlayıram. İlk öncə müstəqil ekspert institutundan son zamanlar yəni bu məlumatların yenilənməsi onunla əlaqədar olmuşdur ki, bizim müstəqil ekspertlərin imtahanlarının keçirilməsi qaydalarına dəyişikliklər edilmişdir. Onların sadələşdirilməsi həyata keçirilmişdir. Qaydaların bununla əlaqədar yeni məlumatlar dərc olunur. Müstəqil ekspert institutu haqqında qısa məlumat vermək istəyərdim ki, aqrar sığorta haqqında qanuna görə müstəqil ekspert sığorta müqaviləsi bağlanmamış dan əvvəl riskləri qiymətləndirən, həmçinin sığorta müqaviləsi bağlandıqdan sonra sığorta hadisəsi baş verdikdə hadisəni araşdıran və zərəri qiymətləndirən şəxsdir. Yəni müstəqil ekspert institutu aqrar sığorta sisteminin fəaliyyətinin fasiləsizliyinin təmin edilməsi, onun tətbiq edilməsində çox mühüm əhəmiyyət kəsb eləyir. Hansı ki onlar olmadan biz müqavilə bağlamaq və yaxud da hadisə baş verdikdə hadisəni araşdırıq. Yəni, ödənişin məbləğini dəqiqləşdirə bilmərik və müstəqil ekspert institutunun yaradılmasının əsas mahiyyəti ondan ibarətdir ki, adından göründüyü kimi müstəqil, yəni obyektiv, qərəzsiz olmalıdır onlar. Nə fermerdən, nə də ki, aqrar sığorta fondu və yaxud da onun digər, yəni əsas subyektlərindən olan idarəçi qurumdan heç bir asıllığı olmamalıdır ki, o dəqiq qərəzsiz rəyini verə bilsin və həmin rəyə uyğun olaraq da fond tərəfindən müvafiq qərarlar qəbul edilsin. Hansı ki, biz müstəqil ekspertin rəyi əsasında sığorta ödənişi verilib-verilməməsi, ödənişdən imtina edilməsi, ödənişin məbləği barədə qərarları qəbul edirik. Bunların fəaliyyətini istəyirsiniz qısa məlumat verim ki, yəni 3 əsas istiqamətdə bizdə müstəqil ekspert fəaliyyətdə cəlb olunur. Kənd təsərrüfatı bitkiləri və bitkiçilik məhsullarının sığortası üzrə, kənd təsərrüfatı heyvanları və kənd təsərrüfatı məqsədilə yetişdirilən heyvanların sığortası üzrə və akvakultura məhsullarının sığortası üzrə, yəni müxtəlif o ixtisaslara malik olan şəxslər uyğun olaraq da müstəqil ekspert fəaliyyətinə bizim tərəfimizdən cəlb olunurlar həmin istiqamətdə. Maraqlıdır ki, müstəqil Həmin o müstəqil ekspert fəaliyyətini biz gəlirli peşə hesab edə bilərikmi? Aha, müstəqil ekspert fəaliyyəti. Bəlkə kimsə olmaq istəyir ekspert. Ümumiyyətlə, məlumat vermək istəyərdim ki, son dövrlər bizdə kənd təsərrüfatı sahəsinə dövlət tərəfindən yüksək səviyyədə qayğı, diqqət göstərilir. Kifayət qədər maliyyə vəsaitləri, dövlət dəstəyi, subsidiyalar və s. ayrılır. Yəni, kənd təsərrüfatı ümumiyyətlə, nəinki ölkəmizin, tüm dünyanın diqqətində olan bir məsələdir, ərzaq təhlükəsizliyinin təmin edilməsi. Bu istiqamətdə bəli, kifayət qədər məncə gəlirli hesab eləmək olar. Lakin kənd təsərrüfatında əsas nəzərə alınmalı məsələ mövsümü xarakter daşımasıdır. Və bəyanatlarımda qeyd elədiyim kimi müstəqil ekspert sığorta hadisəsi baş verəndə hadisəni qiymətləndirir. Zərəri yəni qiymətləndirir, müəyyən edir. Sığorta müqaviləsində bağlanmamışdan qabaq riskləri müəyyən edir. Yəni bu hadisələrin baş verməsi də əsasən mövsümü xarakter daşıdığına görə əsasən əkin dövrlərində payızlı və yazlı. Həmin dövrlərdə bəli onların gəlirlərini biz hesab eləyə bilərik ki, kifayət qədər yüksək səviyyədə olur və həmçinin onlar bizlə xidmət müqaviləsi əsasında fəaliyyət göstərdiyinə görə, göstərdiyi yəni xidmətlərə görə, məsələn, bizim tərəfimizdən hesablanmışdı, orta hesabla aylıq 2000-4000 manat məbləğ arasında yəni gəlirləri ola bilər. Eyni zamanda onlar xidmət müqaviləsi əsasında xidmət göstərdikləri üçün həmçinin onların çəkdikləri yol xərci, nəqliyyat xərci, nəqliyyat vasitəsinin amortizasiyası ilə əlaqədar çəkilən xərclər qiymətləndirməklə bağlı istifadə elədiyi o vasitələr
şəxslərin xərcləri və s. fond tərəfindən qarşılanır. Bu baxımdan biz hesab eləyə bilərik ki, kifayət qədər qiymət, yəni gəlir, yüksək gəlirli sahə hesab edilə bilər bu baxımdan. Və çox gəlirli hesab edir. Siz danışdınız, adamda maraq oyandı. Müstəqil ekspert olmalı. Maraqlıdır ki, bəs bu müstəqil ekspert olmaq istəyən namizədlərlə təlimlər necə keçirilir? Ümumiyyətlə, təlimlərin şəraiti haqqında bizə danışardınız bir qədər. Ümumiyyətlə, birinci müstəqil ekspert olmağın necə ola bilər ki? Maraq doğuran adamlar, məsələn, televizyon qarşısında insanlar var, onlar da maraqlı o gəldi ki, mən necə ola bilərim? Bizdə qanuna əsasən müstəqil ekspert olmaq üçün əsas tələblərdən biri dövlət imtahan mərkəzi tərəfindən təşkil olunan təlimlərdə keçməli. Bundan sonra isə sertifikat alaraq Mərkəzi Bankın reyestrinə daxil edilməlidir. Buna müvafiq olaraq da, hansı ki bayaq qeyd elədim, Nazirlər Kabinetinin qərarının aqrar sığorta üzrə müstəqil ekspert fəaliyyətinin keçirilməsi, imtahanlarının keçirilməsi qaydaları təsdiqlənmişdir. Yeni qaydalara, yəni yeni redaksiyaya uyğun olaraq belədir ki, müstəqil ekspert olmaq istəyən şəxs əvvəlcə fond tərəfindən keçirilən təlimlərə cəlb olunmalı. Təlimlərdən müvəffəqiyyətlə başa vurduqdan sonra keçmiş şəxslərin siyasi fond tərəfindən hansı ki dövlət imtahan mərkəzinə göndərilir. Dövlət imtahan mərkəzi tərəfindən isə imtahanlara cəlb olunur. İmtahanları da keçdikdə orada yəni bal göstəricilər var, müəyyənləşdirilmişdir ki, həmin müvəffəqiyyətli balı topladıqdan sonra artıq müstəqil ekspert ola bilər. Lakin bunun üçün ixtisas tələbləri var. Yəni ixtisas hansı ki biz burada bir qədər yumşalmaya getdik. Əvvəl orta ixtisas təhsili ilə ali təhsil nəzərdə tutulmuşdu. Artıq peşə təhsili olan şəxslərdə müstəqil ekspert fəaliyyətinə cəlb edilməsi nəzərdə tutduq. Lakin burada müstəqil ekspert olmaq istəyən şəxslər peşə təhsili oldu. Həmçinin təhsillə yanaşı 5 il minimal iş stajı məsələsini qoyduq. Məhz kənd təsərrüfatı sahəsində iş stajı olmalıdır, yoxsa istənilən sahə? Həmin sahə üzrə, yəni peşə təhsili aldığı sahə üzrə. Belə ki, bizdə ixtisasların da dairəsi çox məhdud idi, 9 idi. Bunun sferasında 71-ə qədər qaldırdıq. Bu isə zərurətdən irəli gəlirdi. Tez-tez bizə oxşar ixtisaslarda təhsil almış şəxslər müraciət edirdilər ki, mən bu sahədə kifayət qədər bilikliyəm, kifayət qədər işləmişəm, bəs niyə mən bu yəni prosesdən kənarda qalıram? Məsələn, bizdə bitki mühafizəsi, bitki təbabəti idi, baytarlıq, zootexniklik, su mühəndislik kimi ixtisaslar daxil idi. Biz bu ixtisasların dairəsini artırdıq. Pambıqçılıq, ipəkçilik, daha sonra agromühəndislik, agronomluq var idi, lakin agromühəndislik ixtisası yox idi. Onları əlavə elədik. Biologiya ixtisasını əlavə elədik ki, yəni həmçinin biz bu baxımdan araşdırma da apardıq. Dövlət imtahan mərkəzi ilə qarşılıqlı şəkildə işlədik. Müəyyən elədik ki, bu ixtisaslarda yəni oxuyan şəxslərin demək olar ki, keçdikləri fənlər də oxşardı. Buna görə yəni o şəxslərin kənarda qalması ədalətli hesab olunmurdu və ümumiyyətlə müstəqil ekspertə də hazırda bizim də ehtiyacımız olduğu üçün sistemin fəaliyyətinin fasiləsini təmin etdiyi üçün düşündük ki, bunu yəni genişləndirmək lazımdır. İxtisasların dairəsini bu baxımdan ixtisasları bu qədər yəni genişləndirdik. Əsas tələb qeyd elədiyim kimi ixtisas tələbinin olması kifayətdir. Peşə təhsil olan şəxslərə əlavə tələb nəzərdə tutulub ki, 5 il sahə üzrə iş stajı olması yəni zəruridir. Bunlar olduqdan sonra artıq onlar müstəqil ekspert yəni təlimlərində iştirak edib, daha sonra isə imtahanda iştirak edərək fəaliyyətə cəlb oluna bilərlər. Amma təlim hansı formada? Təlim hansı formada keçir? Bununla bağlı ümumiyyətlə fond tərəfindən yaxın vaxtlarda məlumatınız varsa bilmirəm, yəni ki məlumatınız vardır, elan verildi təlimlərin keçirilməsi ilə bağlı. Təlimlərlə bağlı ilk öncə sənəd qəbulu elan eləmişik ki, sənəd qəbulu 1 dekabrın 1-dən 30-una dək həyata keçiriləcəkdir. Qaydaya əsasən 1 ay müddətində olmalıdır. Bundan sonra isə 7 iş günü ərzində fond tərəfindən yəni həmin toplanılan sənədlərin uyğunluğu yoxlanılır. Hansı ki dövlət imtahan mərkəzinə müraciət edib həmin o təqdim olunan diplomların uyğunluğu düzgün, yəni ki o tələbə məzun dövlət informasiya sistemi vasitəsilə yoxlanılır və yanvar ayının 16-sından təlimlərə başlanılması nəzərdə tutulur. Təlimlər həm əyani formada, həm də təsərrüfat sahələrində keçirilməsi nəzərdə tutulmuşdur. Bundan öncəki təlimlər də həmin formada keçirilmişdir ki, bitkiçilik üzrə məsələn 106 saat təlim keçirilməsi nəzərdə tutulmuşdur ki, bunun 40 saatı elə praktiki təlim olacaqdır. Yəni təsərrüfat sahəsində və təlimlər də fondun kifayət qədər yəni yüksək ixtisaslı bu sahədə ixtisaslaşmış ekspertləri var ki, onlar tərəfindən eyni zamanda məlumdur ki, aqrar sığorta modeli TARSI modeli üzərində qurulmuşdur. Bizim TARSI-nə də anlaşma memorandumumuz vardır. Həmin memorandum çərçivəsində biz bura onların da yüksək ixtisaslaşmış yəni ekspertlərini cəlb edirik ki, onların iştirakı ilə birgə şəkildə keçiriləcəkdir. Təlimin materialları, təlimin proqramı fond tərəfindən müəyyən olunur. Həmçinin təlimdə iştirak edənlər də təlim materialları ilə təchiz olunacaqlardır. Yəni bu ödənişsizdir də təlim? Xeyr, təlimdə iştirak ödənişlidir. Simvolik bir rəqəm var, 20 manat nəzərdə tutulmuşdur ki, həmin ödənişi edildikdən sonra ödəniş təsdiq
təsdiq edən sənədi. Eyni zamanda yuxarıda əvvəlki yəni sualda qeyd elədiyim kimi onların ixtisasa malik olduğunu təsdiq edən sənədləri, peşə təhsilinə malik olan şəxslə həm diplomlarını, yəni ixtisasa malik olan sənədi, həm də iş stajına malik olduqlarını təsdiq edən sənədləri, eyni zamanda şəxsiyyətini təsdiq edən sənədləri təqdim etməklə təlimə cəlb oluna bilərlər. Rəman xanım, bax sizin dediklərinizdən belə nəticəyə gəlmək olur ki, yəni bu müstəqil ekspert əslində çox adı belə müstəqil ekspertdir, amma çox əhəmiyyətli bir insandır. Çünki həm də riskləri müəyyənləşdirir. Yəni müstəqil olsa da şərtlər çox da. Çox da, hə. Belə o qədər məsələləri etməlidir ki, doğrudan biraz məcburdur onu etsin. Çünki məsələn, ancaq sığorta hadisəsinin nəticələrini yoxdas, o hadisələrin baş verməməsinə də elə bil ki, biraz cavabdeh adamdır. Yəni riskləri müəyyənləşdirir ki, məsələn, səndə bu risk var, bunu belə eləmə. Yəni bu məqamlarda var. Kifayət qədər məlumatlı, bilgili bir insan olmalıdır. Eyni zamanda sanki məsləhətçi də. Yəni ekspert həm məsləhətçi olmalı. Yəni bu müddət nə qədərdir? Bax, məsələn, o bilgili, sözünə inanan, yəni o, məsələn, mən fermirəm. O adam gəldi, mənə bunları dedi ki, bax, bu risk var, bu risk var. Sən bu risklərlə qarşılaşa bilərsən deyəndə müddəti nə qədərdir bu təlim? Məsələn, siz birinə dediniz 106 saat. Ümumiyyətlə, başqa-başqa ixtisaslara görə təlim müddəti fərqlənirmi? Aha, bəli, elə onu qeyd eləmək istəyirdim ki, bizdə bitkiçilik, heyvandarlıq və akvakultura üzrə təlimin saatları fərqlənir. 106 saat mən ən çox olanını qeyd elədim. Bitkiçilik üzrədir, heyvandarlıq və akvakulturada daha azdır. Maksimum, yəni bir ayı əhatə edir. Ya, öyrənə bilir də onu. Bəli, bəli. Və həmçinin çalışırıq ki, bizdə indi bir şey də qeyd edelim ki, təlimə cəlb olan əksəriyyəti rayondan gələn şəxslərdir. Onlar çalışırlar ki, yəni mütəmadi dalbadal salınsın ki, dərslər burada bizim qalmaq, yaşam xərclərimiz və s. də onların özləri tərəfindən qarşılanır. Biz ona görə ekspertlərimizdən təlimi vaxtını həmişə elə əvvəlki təlimlərdə də, yəni elə müəyyənləşdirməyə çalışırıq ki, onlar üçün daha rahat olsun. Maksimum bir ay ərzində, o da ən çox bitkiçiliyi üzrədir. Heyvandarlıqda hətta daha qısa 3 həftəyə, 2 həftəyə biz yekunlaşdırmağa çalışırıq. Çünki hər gün demək olar ki, təlim onlara salınır, keçirilir ki, daha tez yekunlaşdırıb onlar növbəti mərhələdə, çünki hələ imtahandır, imtahandan sonra yəni ekspert fəaliyyətinə cəlb olunurlar da. Ona görə onlar imtahana da hazırlaşmağa vaxtları qalsın. Ki, bölgələrdən müraciətlər daha çoxdur, ekspert olmaq üçün. Bəli, bölgələrdən daha çoxdur. Ümumiyyətlə, bizə də bölgələrdə ehtiyac var. Çünki bizim əsas işimiz, bildiyiniz kimi, təsərrüfatlarla olduğuna görə bölgələrdəndir. Və biz özümüz də maraqlıyıq ki, hər bölgədə, hər regionda bizim müstəqil ekspertimiz olsun ki, bizim sığortalılarımızın, fermerlərin müraciətlərini vaxtında operativ qaydada cavablandıra bilər. Vətəndaş müraciət edir ki, sığorta hadisəm olub. Yəni, biz onu tez qiymətləndirmək, maksimum 3 iş günü ərzində və yaxud da elə, məsələn, hallar olur ki, daha təcili, məsələn, heyvandarlıqla bağlı heyvan ölüm və s. hallar ola bilər ki, daha təcili qiymətləndirilmə həyata keçirilməlidir. Bizim həmin regionda müstəqil ekspertimiz olmayanda məcburən biz başqa regiondan göndərməli oluruq. Bu da zaman itkisinə səbəb olur. Buna görə biz özümüz də maraqlıyıq ki, bizim regionlarda müstəqil ekspertlərimizin sayı kifayət qədər olsun ki, vaxtında fermerlərimizi cavablandıra bilək. Deməli, bu müstəqil ekspertlər ki, imtihan verir və təbii ki, Nazirlər Kabinetinin xüsusi bir qərarı da var bu haqda. Amma mən bilən orada nəsə bir dəyişiklik də edilib, elə mi? Bəli, bəli. Niyə? Səbəbi nədir? Niyə dəyişir? Əvvəlki sualların əslində danışdıq, qısa-qısa izah eləmişdim. Səbəb ondan ibarət idi ki, əvvəlki qaydalar 106 nömrəli qərarından təsdiq edilmişdi. 2020-ci ilin 23 mart tarixində bir qədər imtahanın keçirilməsi proseduru sərt idi. İmtahan iki mərhələdən ibarət idi. Elə bil ki, baytar və yaxud da bitki mühafizəsi üzrə ixtisaslaşmış şəxs müraciət edir, deyim tərəfindən birinci mərhələdə imtahandan keçir. Həmin imtahanda qanunvericilik, məntiq və ixtisas sahələrini ehtiva edir də. Yəni, əslində, qanunverici və məntiq nə qədər lazımdır müstəqil ekspertə? Düzdür, lazımdır, bilməlidir hər bir halda. Və bundan sonra təlimə cəlb olunur. Təlimdən sonra yenə bir də təlimin materialları da demək olar, ixtisas suallarını əhatə edir. Bir də yenidən imtahan verir. Bu isə prosesi həm ləngidir, həm daha çətin olmasına gətirib çıxarır. Nəticədə bizim müstəqil ekspertlərimizin sayının daha az olmasına gətirib çıxarırdı. Məlumdur ki, fondun da fəaliyyəti get-gedə genişlənir. Həm sığortalanan bitkilərin sayını artırırıq. Ümumiyyətlə, fermerlər sığorta nədir başa düşürlər artıq? Yavaş-yavaş genişlənirik. Buna görə də artıq biz o məhdud ekspert sayıyla onların müraciətlərini cavablandıra bilmirdik və məcbur idik ki, bunu sadələşdirməyə gedək. Eyni zamanda qeyd elədiyim kimi ixtisasların dairəsi də məhdud idi. Bunu da genişləndirmək zərurəti var idi. Buna görə də dəyişiklik edib qeyd elədiyim istiqamətlərdə genişləndirmə. Təşəkkür edirəm. Çox sağ olun, minnətdarıq. Çox belə necə deyim,
balaca belə şirin bir xanım, Ləman xanım bizə çox əhəmiyyətli bir məsələ haqqında danışdı. Aqrar sığorta nədir, missiyası nədir və aqrar sığortanın işini daha da yüngülləşdirəcək müstəqil ekspertlər kimlərdir? Belə məlum oldu ki, 5 il, ən az 5 il deməli təcrübəsi olan insanlar müraciət edə bilərlər və müstəqil ekspert ola bilərlər. Biz də nə edə bilərik? Sabah yenə sizdən salamlaşa bilərik. Sabaha qədər söyləyə bilərik. Sabaha qədər. Sağ olun.